Sual belədir ki, ana uşaqlara hamilə olduğu üçün oruc qəzaya düşüb, daha sonra da süd verdiyi üçün qəzaları da tuta bilməyib. Necə etməlidir? Cavab odur ki, elm əhli ümumiyyətlə hamilə olan və süd verən qadının oruc tutma məsələsində iki fikirdədirlər. Birinci fikir odur ki, əgər qadın süd verirsə, oruc tutduğu zaman südün kəsilmə ehtimalı varsa və yaxud da uşağın ac qalmaq ehtimalı varsa, deyirlər ki, həmin qadın oruç tutmur, sadəcə kəffarə verir. Yəni, gürən bir adam yedizdirir. İkinci fikir də odur ki, qadın mütləq orucu tutmalıdır bacardığı qədər. Bunun da təfsilatı var. Yəni, deyirlər ki, məsələ tutur bir gün tutmur və yaxud da bir gün tutur, iki gün tutmur və bacardığı qədər tutmağa davam eləyir. Qalan günləri isə bir il ərzində qəza eləyir. Bir il ərzində, növbəti 11 ayın içində həmən qalan günləri də tərtib şərt deyil. Birini bu həftə, birini gələn həftə, birini bir aydan sonra belə. Önəmli olan nədir? Qalanları isə bir il ərzində tutmalıdır. Əgər deyirlərsə ki, tutmamış olsa, ikinci Ramazan gəlmiş olsa, onda o zaman həm kəffarə verir, kəffarə, yəni günə bir adam yedizdirir və həm də həmin orucu qəza eləməlidir. Bunu dən alimlər daha çoxdur. Xüsusən də Saudi Ərəbistanın ləcnə alimləri bu fətvadadır ki, hansı hal olursa olsun qadın mütləq orucu tutmalıdır. Mütləq orucu tutmalıdır və qəza ilə kifayətlənmir. Bayaq ki, birinci rəyidə hansılar ki, deyir ki, kəffara verə bilər. Orada da bir qrup alimlər var, onlardan da Şeyx Albani rəhməhullah. Allahu aləm, ən salamatı odur ki, qadın mütləq orucu tutmalıdır. İxlasla.com saytı tərəfindən təqdim olundu.